Mən bu yaxınlarda biraz Facebook həvəskarıyam. Bu yaxınlarda Facebook-da bir axtarışa çıxmışdım. Mənim Facebook dostlarım var idi. Orada cəhillərə rast gəldim. Cəhili və cəhillərə rast gəldim. Və mən də başladım cəhillər haqqında bir balaca axtarış edməyə. Axtardığımı da tapdım. Allahdan o yerimizin, obamızın kəndlərindən gözəli və dəyərli olan cəhili kəndinə xeyir versin. Mən orada Qəzənfər Sovet İtfaqı qəhrəmanı axtardım, tapdım. Onun şəhidimizi tapdım. Azərbaycan və dünya və Avropa çempionatımızı tapdım. Qulaqlarımızı tapdım, ocaqlarımızı tapdım. İstədim ki, bir Naxçıvan tamadası olaraq, Naxçıvan tamadası olaraq istədim ki, mən də bir cəhil haqqında bir şeir yazdım. Mən öz fikrimcə yazdım. İndi qırmalar şey cəhillər bilmişim. Adını çəkirəm fəxirlə yenə. Adını çəkirəm fəxirlə yenə. Fəxirsən, gürursan, ay cəhil kəndi. Damarlarda axan qanımızsan, sən qəflərdə vurursan, ay cəhil kəndi. Qəzənfər Əkbərov, İgid qəhrəman, haqqında yayıldı nə qədər dastan, cəhrini dünyaya odur tanıdan, İgidlər yurdusan, ay cəhri kəndi. 10 şəhid övladın sənə iftihar, 10 şəhid övladın sənə iftihar, vətən üçün canından keçibdir onda, səndədir qaşadlıq qirlər, ocaqlar, müqəddəs ocaqsan, ay cəhri kəndi. Səndə var Məşədi Abbas bulağı, səndə var Məşədi Abbas bulağı, qədimdən o bizə verir sorağı. Muşdiqdir, tofiqdir arxa dayağı, İgidlər yurdusun, ay cəhri kəndi. Bəhrüzün də gərək çəkim adını, Bəhrüzün də gərək çəkim adını, çəkdirib bir neçə su bulağını, çap etdirib şəhidlər kitabını. Hər kəsə doğmasın, ay cəhri kəndi, hər kəsə doğmasın, ay cəhri kəndi. Mən doğmaları dəvət edirəm, sənə Bəhrüzün var. Yavarı dəvət edirəm, bura buyursunlar. Allah bütün cəhirlər var eləsin. Allah canı isar eləsin. Buyurun. Yavarın o bizdən oturmuş. Rəhmələm adına sənə öz minnətdarlığını bildirirəm. Allah sizin qanınızı sağ eləsin. Yadan barmaqlarınızı bir var. Çox sağ olun, çox əziyyət Mən Şahin qardaşımın günləri ilişmişinin əlili kimliyinə, Şahin qardaş, sən təbrik edirəm, can cavab arzuluyram. Sən gözəl insansın, yaxşı yoldaşsan, dəyərli dostla. Sənə mən gözəl arzuladım arzuluyram. Ay baba, dedim mən də təşəkkür eləmək istəyirəm. Mənim Allah nə qədər ömür verib, başı diş, ayaq üstə sağ-sağdan yaşayasın. Yəqin ki, böyük kasetdə Zəhriyə də kimsəsə də həmin qızım o istərdim. Onu da salamlayam. Özü burada olmasa da ürəyə buradadır. Həmin qızı sənə salamlayıram. Can sağlıq arzuluyram. Təbrik edirəm, bağrıma basıb öpürəm. Sağ ol, bəhlim mağdur. Mağdur olanlar söz qoymuşsun, bax, samsın deyirsən. Şahin, çöylə. Şahin də mənim çöyləmdə bilirsiniz, bilmirsiniz deməyin. Mən sənə təbrik edirəm, onlar axtama rəhmət eləsin, ama onun canını səhv eləsin. Özü burada olsan bilir, sənə fəqir əzizim ondan, yoxdur. Yəqin ki, baxar kasetiyə bilər də. Və deyirəm, mən özü, temanın dördündə uşaq bunu gətirdim, bu soyuqda qarda qorun. Mən bunu yaydım, yazdı olsun, Qalan gələk çıxardım, profkaya düşməyək. Deyirəm, baba da bəhsə bəhsindir. Mən sənə təbrik edəm, orada sənə canı olsam eləsin. Gün özün özün nə var, hava yolasın boşuna. Tamam, da Allah deyib ömrü, dəşkət 90-100, ondasını da Allah deyib. Sağ ol. Əsən, sən də sağ ol. Sən axır 10 ildə çox dəyişdirsən, valla, irəli gedirsən. Al, bir sizə. Gözəl bir bu yaşlı ağacın altında. Yeah.
Bir daha her şey benim söyleyeyim.